Yarışırsan? He, hiç de kalmaz. Birazdan nevem çıkır. İnşallah. Ayhan. Aycan. Hiç olmasa gittiğiniz yer yakışıdı. Ona biz tanışmışık da. Neyini mi? Neveme göre narahatım da. Yakışıdı, yakışıdı. Hem de sen de bizimle olacaksın da. Ayhan. Ben bir karar almışım. Ne karar? Sizinle gitmeyeceğim. Zarfet edirsen. Ayhan, bana öyle gelir ki siz ayrı yaşasız daha yakışı olur. Probleminiz de az olur. Bana hoş edin. Ayhan, kulak az. Sözümü kesme. Bir dinle. Bana öyle gelir ki bu baş verenler benimle bağlı olabilir. Ona göre de istemirəm. İstemirəm siz tehlikede olasınız. Vallahi ben siz olsanız daha yakışı olur. Bak sen bizi ne tehlikeye atmışsın axı. Ne olubsa, keçmişde olub, keçmişde kalıb da. Ayxan, mənə görə az əziyyət çəkmişsən. Mən əziyyət çəkməmişim sənə görə. Yaxşı da, bax, o əziyyəti çəkməyəsən deyə daha mən sizlə getmək istəmirəm. Başa düş, oğlum. Ana, sən nə danışırsan, ne? Neysə bilirsən, mənə demirsən, hə, düzünlə. Ayxan, mən heç nə bilmirəm, valla. Yox, şübhəli danışırsan. Şübhəli də danışmıram, sadəcə ağlıma gələni dedim. Bana onu da bunu yadından çıxar. Sən mənə heç nə deməmsən, mən də heç nə eşitməmişəm. Ayxan, başa düşmən oğlum. Olmaz. Mən istəmirəm siz təhlükədə olasınız. Başa düşməni. Tərsliy eləmə. Niyə tərsliy eləyirsən axı? Ana, sən tərsliy eləyirsən də. Sən nəvəsiz necə qalacaqsan? Hə? Mənsiz necə qalacaqsan? Mən sənə atım çıxım gedim. Hə, olacam yaxşı oğul. Ana, xahiş edirəm, qutaraq da bu məsələni. Sən də get hazırlaş. Elə bilirsən mənim üçün asandı. Mən nəvəmi qucağıma almaq üçün günlərimi sayırdım. Sən mənə qucağına almamsan. Amma öz nəvəvi qucağına alacaqsan, onu qoxlayacaqsan. Bax deyirəm, əgər sən bizlə getmirsənsə, onda biz də heç yerə getmirik. Yaxşı? Yaxşı. Bir də... Aşa düşdüm. Narahat ol. Pənah da, təranə də heç nə bilmirəm. Yəqin ki, başa düşürsən də. Başa düşürəm oğlum, başa düşürəm. Narahat olma. Yaxşı, get sən də hazırlaş. Çıxaq gedik. Sabah sübdən gedirik. Yaxşı. Oldu. Oldu, çox sağ ol. Ömərim mənim. Yürəyimdir mənim Ömər. Hə? Yürəyimdir mənim balam. Aycan. Aycan. Hə? Bax, sən doğulandan sonra hər şey o qədər yaxşıdır ki. Tək həmişə yaxşı olsun, hə? Xoşbaxt olaq, hə? Və ata da neçə gündür səni qorumaq üçün bilsən bu xəstəxanada qalır. Hə, sən bizim ürəyimizsən, sən bizim həyatımızsan. Gəlin. Ay, Can. Sağ ol. Olar? Ay, Can. Ay, Can. Allah saxlasın. Çox sağ ol, Dilara. Lalə, mən gəlmişdim ki, atam... Dilara. Atana görə üzr istəyirsənsə, nahaq yerə. Çünki biz valideynlərimizi seçmirik, mən bunu başa düşürəm. Mənim anam da mənim bütün uşaqlığımı, həyatımı məhv edib. Amma mən sənin atanı bağışlamayacağım. O güllə mənim qarnıma dəyə bilərdi. İndi bugün uşağım... Neysə, başa düşürəm. Çox yaxşı başa düşürəm səni. Amma atam elə bilib ki, Ayxan... Sən nə vaxt Ayxandan pisliyi gördün, Dilara? Ya məndən nəsə bir pisliyi görmüsən? Başa düşmürsən, Nəlalə. Məni qaçırdan adam atama deyib ki, onu tutan Ayxandır. Sən də inandın da, hə? Hamısı atanın oyunlardır. Bax, sən də çıxıb gedəcəksən buradan, rahat. Amma mən bilmirəm, sənin atan adam göndərib burada bizim başımıza nə oyun açacaq. Narahat olma, Lalə. Atam mənə söz verib. Atan
insan sənə söz verə bilər. Amma sən tapıldığın gün axşamla mənim evimə adam göndərdilər ki, məni vursun. Can, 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 can. Ona görə mən heç kimə inana bilmərəm bundan sonra. Bir həftədə evdən bayra çıxmırsan. Narahat qaldım sənə görə. Bu arada, Dilarə ana, harasa gedib? Hə, sənə deməyib. Düz fikirləşirmişəm. Bilmək istəyirsən, yoldaşın hara gedib? Lalənin yanına gedib. Yoldaşın sevdiyin qadın yanına gedib. Bax, buna görə sənə deyirəm ki, gəl biz bir yerdə hərəkət eləyək. Sən mənə kömək elədin, indi imkan ver, mən sənə kömək eləyim. Mən sənə kömək zad eləməmişəm. Heç eləmə fikrim də yoxdur. O adam mənə lazım olmasaydı, imkan verərdim ki, adımı çəksin. Başa düşdün məni? Seymur, sən nə planlaşdırırsansa planlaşdır, o planın içində Ayxanın ölümü olmayacaq. Eşitdin məni? Yenə Ayxan, yenə Ayxan. Mən sənə dedim axı ki, Ayxan öləcək. Başa düşdün? Niyə öləcək bilirsən? Çünki nə qədər ki Ayxan sağdır, Lalə mənim olmayacaq. Başa düşdün indi? Sən elə bilirsən ki Ayxana nəsə olsa mən imkan verəcəm Lalə yaşasın. Mən heç tanımamsam. Ayxana bir şey olsa həmən günü Lalə də öləcək. Bir şey bil ki, Lalə öldüyü gün bir saat ərzində sən də öləcəksən. Çox qorxdum. Məncə qorxmalısan. Mən onda ölməyəcəm. Əgər Ayxana nəsə olsa, məni həmin an öləcəm. Eşitdin məni. Nəysə, gəl bu ölüm söhbətlərini bağlayaq. Heç kimi öldürmədən biz istədiyimizi əldə edə bilərik. Yaxşı-yaxşı fikirləş. Cavabı gözləyirəm. Gəlib eləmə, ehtiyac yoxdur. Gəl, səndə işlə zələn deyil. Eşdirsən mənə. Alo. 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 Haydin ya. Baxa. Baxa. Danışırdın, niyə əsəbləşmişsən? Qardaşımla. Qardaşım? Qardaşından heç nə deməmişsən mənə? Deməmişəmsə deməli deyil, əsə adam deyil də. Şəhriyar. Şəhriyarın nə aidiyyatı var bu səhbətə? Şəhriyara qardaşlığı daha çox eləyib. O da elə bilir ki, bununla mən sakitləşəcək. Yanılır, amma yanılır. Çox yanılıram. Şey, əslində mən elə bilirdim ki, sən bu qisas söhbətini bağlamışsan. Həm görmürsən necə sakitçilikdir. Həyatım, bəlkə həqiqətən də bu söhbəti tamamilə bağlayasan. Onsuz da sən də onların canını yandırdın, onlar da dərs aldılar. Elə yanası çox can var.
Bayağı ki niye sakinçiliği var o birisi bu birisi. Bunun sakinçiliği... Ben bozacağım. Çok pis bozacağım. Olmuştu seni. Kimsenin sözleşecek işte. Pişte. Al pişte. Gel. Gücün başı. Ayşen de. Bulamıyor. Çok eşebileşme. Çocuğum da. Ayça. Ayyem. Ayyem. Ayyem benim. Bu işte. Aycan ağlama bak, bak ata da geldi. Bak ağlanmaz, ağlanmaz. Necəsən? Yaxşı. Yüncül, əşəbləşmişdi. Niyə elə baxırsan? Aycan, Aycan. Sənə ana olmaq çox yaraşır. Tut bunu. Yox, yox. Götür, götür, qorxma. Götür. Ay yavaş. Oycum, oycum. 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 Bak tut böyle, tut böyle. Oycum, oycum. Oycum, canım. Oycum. Sana da çok yaraşır. Bize çok yaraşır. Can. Sus, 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 sus. Sakinleş. Can. Can. Ayxan. Adını Ömer koymak istəyirəm. Olar. Olar. Onda adını sən oxu. Sənin adın Ömerdi. Ömerdi Ömer. Adıyla böyüz. Amin. Amin. Ne vaxt gedirik? Sabah səhər sübdən. Kimsə bilir? Yox, heç kəs. İnşallah. Hamdan uzağa, bütün problemlərdən uzağa gedirik, hə? Təzə həyat yaşayacaq, təzə həyat quracaq, hə? Hər şeyi keçmişdə qoyub, təzə həyata başlayacaq. Mən səni sevirəm. Mən də səni sevirəm. Sizi. Eşitsən məni. Öyrən gör, bunun qardaşınla arasında nə problem var? Hə, bir də... Ayxan gəl çıxdı xəstəxanadan. Həsən, sənə nə sual verirəmsə, hamısının cavabını bir-biri öyrənib mənə deyirsən. Mən sənə sözümü dedim. Gözləyirəm. Qapı döymə icazə istəmək yoxdur da sizdə deyəsən. Səndən danışmalıyım. İnanırsan, mənim səndən danışmağa da, dalaşmağa da halım yoxdur. Çıx zəhmət olmasa otağımdan. Danışmalıyım dedim sənə. Mən bilirəm də inəyəcəksən, yenə dalaşacaqsan, yenə hədələyəcəksən, yenə boş-boş şeylər... Tutacaqsan sən. O dəfə... Seymurla Lalə haqqında danış. Əslində o söhbət tamam başqa cür idi, yəni... Cənab, mən bilirəm. Həqiqəti bilirəm. Deyəcəksən ki... Necə belə davranırsan, mən bilirəm. Mən bilə-bilə onunla bir evdə yaşayıram. Çünki mən onu çox sevirəm. Bunların hamısını başa düşdüm. Şəxsi həyatına işlə deyə bilmərəm. Yaxşı, mənə nə istəyirsən? Səndən onu istəyirəm ki... Seymuru itirməmək üçün... Səndən iş birliyi eləyəm. Başa düşmədim. Necə yəni? Sən də Ayxanı qazanmaq istəyirsən də, hı? Yaxşı. Yaxşı, bəs Lalə? Mən sənə dedim axı. Mən
Seymur'u itirmemek için her şeye razıyım. Her şeye. Cezin Aydın. Çok sağ ol. Neven gelir, neven. Ha. Nedi? Diyorum ki, kaş senin de neven olaydı. Elə Ayxan elə mənim balamdı. Onun da balası elə nevendi de. Düz deyirsən, çok sağ ol. Şəhriyar. Necəsən? Söhbət edeyim, mən gəlirəm. Yaşı, gedim çayınıya bax. Geç. Tanıştın mı onunla? Beni görmək istəmir. Onun seçimində mən də heç nə eləyə bilmərəm. Əslində eləyə bilərsən. Necə? İstəyirəm onu müalicəyə göndərəsən. Sən də danışırsan, hə? Mən bilirəm. Bundan sonra o lap pis olacaq. Amma müalicə olunsa yaxşı olar. Uzağı bir ay. Bir aydan sonra yenə həmən şey olacaq. Bura gəldi deyə belə oldu. Lale qabağına çıxdı deyə belə oldu. Niyə başa düşmürsünüz? Bu saat onun beynində Lale'dən başqa heç nə yoxdu. Bunun da axırı çox pis qutara bilər. İki tərəfdən biri zərər görəcək. Gör, deport elətdirmək olur. Nə qədər sizə ver. Elə elə ki, yəni, Bakı gəlməsin. Ha. Yaxşı. Yaxşı day da, yaxşı. Baxa, Cəmilə dedi ki... Bilirəm, nə bilirəm. Nə diyorsan bəsən? Bilmirəm, hələlik. Tək gəlir. Yox, yoldaşı ilə gəlirdi. Hamilədir, deyir, doğacaq. Şaşmamışsan, əleyhvə hərəkət edəcək. Birdən hər şey sənə... Mən uşağam, mənə nə söyləsin? Hə? Nə gic-gic danışırsan, sən? Sən başınız xarabdır. Siz görən işə də, sizə də, sizə tapşırıq, nəysə. Oldu. Siz görən işin gic içinə. Oldu, heç nədə, heç nə Bakıdadır. Dünəndən Bakıdadır. Mənə yalan deyir. Arvad doğur. Yaxşıca can, çıx. Get, get, get. Çıx da, çıx da, tez bul, bəy, çıx. Mən kimsən? Don Carlonusan, nə sən? Mənə sual verirsən, axtarırsan, raşdır dedin. Amacın nədir sənin? Bir can ayağıma dolaşma da. Qardaşsan, dolaşma da. Qardaşımsan. Qardaş qatil eləmə mən. Haradaydın? Mən bilirəm, evdəydin. Nigar. Şəhriyar. Nə olar bir şey elə. Qorxuram. Təranə düz deyil. Vallahi çox qorxuram. Qorxuram ki, Seymur onlara bir şey eləyər.
heç nə eləyən deyil, eləyə də bilməz. Ayxanla Lalə onsuz da çıxıb gəlirlər. Bəs birdən Seymur gedib onları tapsa? Tapmayacaq. Rahat ol. Bir də ki, mən onu aparıb dəlixanaya qoya bilmərəm. O zaman özü onu adam eləyər hər halda. Şu üzün gülsün, nəvən gəlir. Ay Nigar. Hə, özü vələ ol. Deyə gəldilər. Çox sağ ol, hər şeyi gör. Ay, sizi xoş gəlmişsiniz. Can. Hər şey görə çox sağ ol. Can. Necəsən, qızım? Yaxşıyam, şükür. Yaxşı ol. Uşağı soyuq olar, keçir gibi. Getir. Lale, uşağı da götür, keçirəri. Mənim Ayxanla söhbətim var. Gel, qızım. Yavaş, keç bana. Ya koçum be ya. Aradaydın. Lale'nin yanında. Niye mi etmemiştin? Çünkü ondan tek danışmalıydım. Danıştın? He, danıştım. Ne oldu? İşte beynimdeki suallara cevap tapdım. İndi içim rahatdı. Lap yaxşı. Seymur. Gedək bugün Lalə xəstəxanadan çıxır. Gedək onun yanına. Həm də körpən görmüş olarıq. Yaxşı, apararam səni. Sonra çıxanda mənə xəbər edərsən, gəlib götürərəm. Niyə belə edirsən? Niyə getmək istəmirsən ki? Valideynlərinə görə belə edirsən də, hə? Yaxşı da, nə olar? Gəsən də gedək. Həm darıxmamsan onlardan ötürü? Darıxmışam əslində. Onda nə olar, qırma da mənə. Həm, Seymur, mən həmişə istəmişəm ki, bizim ailə geniş olsun, böyük ailəyə sahib olum. Nə olar, qırma da mənə. Gəl gedək, həm də ki, sən onu görmüş olarsan da. Ananı deyirəm də. Yaxşı. Gedərik. Çox sağ. Hər şey qaydasındadır. Hə, min şükür. Hə, lab yaxşı. 5 gündə ondan xəbər ətər yoxdur. Yəqin neysə hazırlayır yenə də. Şəhriyar, mən sənə görə çox maraqlıyam. Mənə görə narahat olma. Gördüyümü görmüşəm, yaşadığımı yaşamışam. Əsas odur ki, siz yaxşı olasınız. Götür bunu. Şəhriyar. Götür, deyirəm. Deyirəm, əndi deyəcəksən qara pul, çəki pul, qanlı pul filan, elə şey yoxdur. Borç kimi verirəm, o gedəcəyin yerdə sənə lazım olacaq. Lap belə söz verirəm, qəpi qəpiyini alacam səndən, götür. Şəhriyar, çox sağ ol. Hər şeyə görə çox sağ ol. Şəhriyar, mən evdəyim. Hə, yaxşı. Alo? Köhnə dost, köhnə dost. Haradasan belə? Bakıdasan? Hə, bir xəbər verərdin də? Hə, qızağında qalsın. Hə, gələrəm, gələrəm. Niyə gəlmirəm? Hə, mənə bax. O bilir ki, sən gəlmirsən. Yaxşı. Danışarıq, danışarıq. Əgər sən mənim oğlumu dəlixanaya salsan, mən səni məhv eləmək üçün əlimdən gələni eləyəcəm. Bunu sənə kişi kimi söz verirəm. Oy,
Şehriyar ne deyirdi? Pul verdi. Dedi ki gideceğiniz yerde belki lazım olur. Yok, borca götürdüm. Rahat ol. Sağ olsun. Neyse olur. Yok. Sabah her şey değişecek. İnşallah. Kapanıp otağdan çıkmır, narahat ol. Cemil Elik değil mi? De. Ha? Ne canım? Şimdi kıskanda da. Ver bir. Ne oldu? Hiç. Kardeşim yeni dolanışa olur. Allah sabır versin. Yok, vermesin. Allah sabır falan vermesin. Götürsün arabanı da çıksın geçsin buradan. Buralar ona düşmedi de olabilir, yoksa tamam. Ve çıksın geçsin. Ne baksın? Niye içmişsin bu kadar? Niye içmişim? Ben sevgiden içmişim. Güç güç tamışırsın. Güç güçsün. Biz sizinle var. Deyirəm, çok ahmak dünyada yaşıyorum. Bir insan sevmediği adamın yanında niye yaşasın? Hı? Sen bilersen niye yaşasın? Abi, niye sevmediği adamla bir yerde yaşasın? Biri bir cevap verin bana. Kes sesini, dur. Sevmediği adamla yaşasın. Dur, dur. Ama gereken sevmediği utanmak. Adamla yaşasın. Atıralım. Ne olur? Nasılsın? Başla. Hara gidiyorsun? Hava almağa. Ne hava almağa? Hava gelirsen seni yanında uşaklardan götür. Ne o lazım değil. Ziyan lazım değil. Lazım değil de. Gördüm de geçen defa da hava almağa gitmiştiniz. Başınıza neler geldi? Seymur yanında da o beni koruyacak. Ha doğrudan iyi. Seymur yanında. Özünü koruyabilmir. Ha yakışı. Şöyle. Ata bəsdir də, bəsdir də Seymuru təhqir elədin. Kimi təhqir edirəm? Gəl, çıxın, hara? Yox, onu çıxın, gəl, hara geçsin, gəl. Ha, buyur, gəl. Gəl, bir də belə eləsən, nə mən, nə Seymur. Burada qalmayacaq. Yaxşıdır, rədd olun, rədd olun, çıxın, gəlin, gəlin. Gəlin, dayı, dayı, gəlin. Bak. Sən bu dəfə qızın başına bir hadisə gəlsə, dayı, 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 özü ölmüş bir başıştır, ha? Yaxşı, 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 onu bilmədə getdim siz. Biri içir, biri çıxır, biri gedir. Ayıb da dəlxanadır, dəlxana.
Uşaq necə oldu? Yatdı. Can bala, can. Maşallah. Allah saxlasın. Sağ ol. Adı nədir? Ömər. Vay, adından böyüsün. Tərani qəşən qatdı, yox? Tərani. Nə? Deyirəm qəşən qatdı, yox? Ömər. Adından böyüsün. Çox sərani. Pənah hanım? Harada olsa indi gəlir. Mən başlayayım. Siz narahat olmayın. Mən gedirəm. Tərana, bilirəm. Anlas məni bağışlayın. Nə olar, sakit ol Tərana. Bilirəm, sənin heç bir günahın yoxdur. Sakit ol, özü ələ al. Mən də istəyirdim ki, Seymurumun körpəsi olsun. Mən də nənə olmaq istəyirdim. Amma bunu da mənə çox gördülər. Olacaqsan, görərsən. Valla nənə də olacaqsan, nəvə də qucağıma götürəcəksən. Hər şey yaxşı olacaq. Yox, yox, yox. Nikah olmayacaq, olmayacaq. Heç vaxt olmayacaq. Olacaq Tərana. Bax, sənin bu əsiz günündə yanımda nə oğlum var, nə də həyat yoldaşım. Sənin nə günahın var, ey? Sakit ol sən, özbə ələ al. Sakit ol, hər şey yaxşı olacaq. Güzel bacım. Mən Ayxana, Laləyə bir şey olmasın deyə hər şey eləməyə hazırım. Bilirəm Tərana, bilirəm. Tərana, qurban olum, sakit ol, özümə əl al, gözəl. Sənin nə günahın var axı? Nədir başım üstündə, nə deyəmsən? Gəlmək, iç suyu, özümə gəl. İstəmirəm mən, su da istəmirəm, sən də istəmirəm, o iş istəmirəm mən. Sən özümə gəl, indi gələcək, özümə gəl. Cəhənnəmə gəlsin, neyniyim, cəhənnəmə gəlsin. Kəsəcəksən sən səsimi, kəs də səsimi. Gəlsin, eşitsin, o da eşitsin, hamı da eşitsin, mənim ürəyim ona aid deyil, mən o adamı istəmirəm. Özüvə gəlsən, səsü kəs, ürəyində kim varsa qoy olsun da, mən sənin ölməyi görmək istəmirəm. Hər şey biz istədiyimiz kimi gedəcək. İstəməyəcəm, mən başa düşürsən, o mən istəməyəcəm. Kəs də səsü, özüvə gəl, özüvə gəl, Cəmilə, özüvə gəl. Yaxşı deyil, ürək bulanır, sonra danışarsın. Ağız göz baş bax mənə. De görüm, kimin sevgisindən bu qədər girdirsən? Yaxşı, mən də gedim. Hara gəyirsən, oturmusan da. İndi sifrəni də açacaq. Bir dostum var, xaricdən gəlib. Körpəsi dünyasını dəyişdi doğulanda. Vay, vay, yazıqlar. İndi Allah bilir valideynlər nə gündədir. Allah səbir versin. Lalə, nə oldu yollar? Soruş da, bir nədən sifrəni açsınlar da. Elə bir nəsə deyəcəkdin, hə? Biz həyətdə danışanda dayı da oradaydı. Görsən, eşitdi danışdıqlarınızı. Bilmirəm.
Senden sonra benim yağma geldi. Neyse dedi sana. Dedi Seymur'u... Ne? Seymur? Kapı. Hediye sen ile dağıydı. Eşindim onu. Yakış. Akşamınız hayır. Akşamınız hayır. Kapıda çok gözleyici ya, gir içeri. Keçin, keçin sen. Hoş gelmişsin. Hoş gördük. Bu bebeşimdi. Ay çok sağ ol, ne eziyet çekirdi. Ne eziyet, hoştu. Gelin de gelin, keçin içeri. Seymur, hayş edirem. Yok, siz gelin, ben gözleyirem burada. Seymur, gel sen de. Keç içeri, xahiş edirəm. Lale, mən özümü heç yaxşı hiss eləmirəm. Hamama gedə bilərik, mən özümü yuyum. Gəl, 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 gəl. Ehtiyatım, bax. Geldiler. Kim? Seymur'la Dilara. Biz haradadılar, kovdun onları. Ya, Lale içeri aldı. Dilara'nın da süreyi bulup, bu Seymur da onun yanındadır. Ayhan, bir etrafa dikkatle bakaydın ha. Birden güdüb eleyen onları. Eşiyo, yakin gizlin gelipler. Bak ha, ihtiyatlı olun. Ne olur? Hiç, ben de Ömer'e bakım gelirim. Ne oldu? Uşak yoktu. Ömer yoktu. Necə yemiş o yoktu?